Ötən gecə Bakı şəhər Nizami rayonu Özbəkistan küçəsi bir ünvanında yeni ev 7 MTK'nın tikdiyi 17 mərtəbəli binada lift 4-cü mərtəbədə olarkən qırılaraq zərbə ilə şaxtaya çırpılıb. Çırpılma nəticəsində xəsarət alan şəxslər 1968-ci il təvəllüdlü Afidə Heydərova o sol baldır sümüyünün sınığı bel nahiyəsinin əziyi xəsarətini alıb, 1960-cı il təvəllüdlü Tənzilə Süleymanova o sol ayağının sınığı, onun nəvəsi 2009-cu il təvəllüdlü Leyla Səfərova isə sol but sümüyünün sınığı xəsarətini alıb. 1980-ci il təvəllüdlü Yeganə Hacıyeva topuq sümüyünün sınığı, onun evladı 2007-ci il təvəllüdlü Cəlil Hacıyev isə sol qol nahiyəsinin əziyi xəsarətini alıb. 1960-cı il təvəllüdlü Sevinç Rəsulova bel omba nahiyəsinin əziyi xəsarətini alıb. Yaralılar xəstəxanaya yerləşdirilib və onlara tibbi yardım göstərilib.